Bugünkü videoda 11-ci sinif buraxılış imtahanı üçün nəzərdə tutulmuş belə bir sualın izahına baxacağıq. 2 plus 1 vurulsun 2'nin kvadratı plus 1, 2 üstü 4 plus 1 və 2 üstü 64 plus 1. Bu tip ifadələri həll etmək üçün ifadəni 2 plus 1'in qopmasına vurmaq və bölmək lazımdır. 2 plus 1'in qoşması 2 minus 1'dir. İfadəni 2 minus 1'ə vururuq, eyni zamanda 2 minus 1'ə bölürük. 2 üstü 4 plus 1 vesaire 2 üstü 64 plus 1. Eyni zamanda 2 minus 1'ə ifadəni bölmək lazımdır. Buradan görürük ki 2 plus 1 2 minus 1. A kvadratı minus B kvadratı müxtəsər vurma düsturunun açılışıdır. Bunu yığarkən biz alırıq 2'nin kvadratı minus 1. 2'nin kvadratı minus 1 ilə 2'nin kvadratı plus 1 isə birləşərək bizə nə verir? 2 üstü 4 minus 1'i verirlər. 2 üstü 4 minus 1 ilə 2 üstü 4 plus 1 isə birləşərək bizə 2 üstü 4 minus 1 ilə 2 üstü 4 plus 1 birləşərək bizə verirlər 2 üstü 8 minus 1. 2 üstü 8 minus 1 burada nöqtələrin yerində yazılacaq olan 2 üstü 8 plus 1 ilə birləşərək bizə verir 2 üstü 16 minus 1. O da 2 üstü 16 plus 1 ilə birləşərək bizə verir 2 üstü 32 minus 1. 2 üstü 32 minus 1 də burada yerləşən, nöqtələrin yerində yerləşən 232 plus 1 ilə birləşərək bizə verir 264 minus 1. 264 minus 1. Və sonda görürük ki 264 minus 1 ilə 264 plus 1 də birləşərək bizə verəcək 2 üstü 128 minus 1. Və bölünsün 2 minus 1'ə. 2 minus 1 bizə 1 verdiyinə görə ifadə düşür bu şəklə. 2 üstü 128 minus 1 bölünsün 1. Məxrəcdəki 1'in heç bir əhəmiyyəti olmadığına görə ifadəmizin cavabı olur 2 üstü 128 minus 1. Yəni B bəndidir.